Əlişir Nəvayi adına Özbəkistan Dövlət Universitetinin fəxri professoru, Türk dünyasına tanınmış vətənpərvər şairəsi Xuraman Muradova bugün Özbəkistanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Bəhrom Aşrafxanovun qonağı olub. Bir xəbər medianın məlumatına görə görüş zamanı iki ölkə arasında ədəbiyyat və mədəniyyət sahələrində əlaqələrdən söz açılıb. Səfir Bəhrom Aşrafxanov bu sahədə əməkdaşlığın daha da genişləndirilməsinin, ədəbi mədəni müstəvidə birgə layihələrin, təcrübə mübadiləsinin həyata keçirilməsinin önəmindən, Xuraman Muradovanın timsalında Türk dünyası sevdalısı olan ziyalılarımızın bu şərəfli işdə ölkələrimiz arasında mənəvi körpü olmaqda xidmətlərini vurğulayıb. Xuraman Muradovanın şeirlərində Özbəkistan-Azərbaycan qardaşlığına böyük önəm verildiyini vurğulayan səfir bildirib ki, Özbəkistan Prezidenti Şavkat Mirziyoyev özü də şeir, sənət sevdalı insandır və bu şeirlər də ölkələrimiz və dövlət başçılarımız arasındakı qardaş və doğma münasibətin bariz nümunəsidir. Xuraman Muradov öz növbəsində Müzəffər Ali Başkomandan İlham Əliyevin şərəfli ömür yolundan bəhs edən Əsrə bərabər 20 il kitabını səfirə təqdim edib. Bəhrom Əşrafxanov şairəni bu yaxınlarda Əlişir Nəvayi adına Özbəkistan Dövlət Universitetinin fəxri professoru və Özbəkistan Yazıçılar Birliyinin fəxri üzvü seçilməsi münasibəti ilə təbrik edib. Özbəkistanım mənim, sən də ana vətənim. Salam sənə Özbəkistan, Turan sevdalıları, Səmərqəndin ulduzları şeirlərində Özbəkistanı diyar-diyar canlandıran şairənin poetik məharətinə heyran qalan səfir ona yaradıcılıq yolunda böyük uğurlar arzulayıb.